kanuna itibarın gitti. Şimdi Çin'i standart derler, valla Çin'i standart derler göz kabağında da. Niye balaza bir tüken olsa, duvarları bozulsa hemen onu kapatırlar. Ama bu boyda sokara derler bizim başımızı belaya salma. Sokardan şikayetçi olan Nesimi rayon sakini İlyas Kerimov Kanal 13 açıklamasında deyib ki, 2018-ci ilin avqust ayında maşınına qaz avadanlığı quraşdırıb, ancaq qazın keyfəsizliyi üzbatından həmin avadanlıq sıradan çıxıb və ona ciddi ziyan deyib. Mən Prezidentimizin Ali Başkomandanın tövsiyəsi əsasında 2018-ci ilin avqust ayında maşınıma qaz avadanlığı qoydum. Cənab Prezident bilirsiniz, tövsiyə edib ki, vaxt ekologiyanın təmizləməsi üçün maşınlara qaz qoyulması müvafiq sayıldı. Mən də onun kimi qoyduğum qaz avadanlığı normalda işləyirdi. Ta ki, arada bir yadıza gələ 19-cu ilin axırında qaz zıtlığı oldu. Sokarın rəhbərliyi də, Sokarın elə prezidenti də çıxışında dedi ki, bəs bizim qaz keyfiyyətsiz qazdır, istehsal o cüzünə malik deyil, biraz texniki nasazlıqları var. Onu düzəldəndən sonra yaxşı olacaq filan beşmirkən, ona görə də biz qazın qiymətini qaldırmaq məcburiyyətindəyik. Tamam, qaldırsınlar, amma keyfiyyəti əksinə aşağı düşdü. Çünki ona qədər mən sürürdüm, 5000 kilometrdən bir ancaq filtrin dəyişirdi. Təzə qaz qoyulandan sonra 2 aydan bir bunun sveysalarını dəyişmək zorunda oldum. Bir dəfə, iki dəfə, hər dəfə maşını ustanın yanına aparanda, şimdi buradan bilmem görüşmeyecek. Reduktoru, maşının qaz avadanlığını bu cür qurumlar, qazlar çıxırdı, bunu böyürüm. Ona dəfələrlə mən getdim Sokar Petroluma, Sokar Petrolum dedi ki, mənlik deyil. Gedin məişət qaza, məişət qaza deyirəm, gedirin Sokara. Yani burada bir üçbüzağ, bermut üçbüzağı mən gördüm. Çünki ona gedirsən, o deyir ora, bu deyir ora. Məcbur oldum, prezident aparatına məktub yazdım. Onlar da göndərdilər məişət qaza. Məişət maya qaz da mənə 24 sentyabr 20-ci il tarixində yazılı olaraq bildirdi ki, əgər sizi bizim qaz yanacaq növü qanı etmirsə, keçin başqa yanacaq növünə. Mən hüquqlarımı pozur birincisi. Mən Azərbaycan vətəndaşıyam, pulum var, qardaş, alıram. Aldığım malı da keyfiyyətli mal almalıyam. Ancaq əfsuslar olsun ki, məişət maya qaz heç içəri də qəbul eləmədi, o bu cavabı verdi. Sokar Petroluma yazdığım məktubda isə çağırdılar, düzü sağ olsun Sokar Petrolum hüquqşünəsi qəbul elədi, baxdı, mavini də baxdı, günahlarını boynuna qismən aldılar. Dedilər, sənə dəyənmiş ziyanın bir qismini ödəyə, bir 500 manat təklif elədilər mənə. Mən razı olmadım ki, haqqımı tələb edirdim. Həm də ki, məişət maya qaz hüquqlarımı pozub, həm də dəymiş ziyan bu qədər döyüldü. Məndən dəfələrlə çox oldu deyənə. Sizə nə qədər ziyan deyibdir, siz dəfələrlə çoxdur? Valla 5000-dən çoxdur, hələ də dəyə-dəyə gedir. Bir də ki, mən bu qaza kiminə yaxın pul vermişəm, o avadanlığa. Bunu bəli, istifadə eləməyəndən sonra deməli, mən niyə əməliyəm? Pullamalıyım geçsin, bunun özü də bir ziyan sayılır. Bunlar isə sonra məktub yazdım yenə prezidentə buraxdım. Onlara insara göndərdilər. Onlar da 3 ay mənim ərzimə baxmadılar. Dəfələrlə zəng elədim, ay qardaş baxı, mənim hüquqlarım pozulur, məişət qaz belə yazır, filan eləyib. Onlar əsas götürdülər bir dənə o punktun ki, sizə maddi ziyan dəyir, gedin məhkəməyə. Dedim ki, maddi ziyanı buraxdıraq, mənim hüquqlarım pozulur. Bilavəsə, antinsan... Bəli, istihlakçı kimi hüquqlarınız pozulur. Pozuluq siz eləməlisiniz. Axırda o qədər zəng elədim, dedilər, qardaş, bizi sokarla üzbəyüz qoymuyum, başımızı bəlaya salmayın. Get ver məhkəməyə. Mənə də məktub göndərdilər, fevral aldılar, yazdığım məktuba. May ayının axırına yaxın cavab göndərdilər ki, xahiş edirəm, gedin məktuba. Belə rəsmi cavab verdilər. Mənim hüquqlarım pozulmasında onlar da baxmadı. Sizcə niyə sokarla üzbəyüz qoymayın deyirlər? Sokarın rəhbərliyindən çəkinirlər? Vallahi, mənim anladığım qədər sokar dövlət içində bir dövlətdir. Çünki həqiqətən çəkinirlər. Çünki məhkəmədə də mən verdim Nərimanovra məhkəməsinə, Aytan xanım baxırdı işə. Bütün dəlilləri gətirdim, video zapisləri qoydum, əşyə dəlilləri göstərdim. Yəni o qazın içindən çıxan qurumları da göstərdim. Onun çıxma prosesini hamısını video almışdım, onları da göstərdim.
Ancaq sokaran mənə əvvəl təfsir gördülər ki, siz gedin bəlkə başqa zapravkada doldurasınız. O sokar petrolum dedi. Dedim Allah, fərqi nədir? Başqa mən indi marketdən yumurta alsam, yumurta xarab çıxsa mən gedib toyuğa axtarasa da öyləm ki. Kim satıb o cavab verir də qanun boyunca. Bir də ki, orada sokarın baş idarəsinin hüquqşünası mənə deyir ki, siz yox, bu sokar petrolundan doldurmamışsınız, başqa yanacaqlar məntiqələrindən doldurmuşsunuz. Hüquqşünasının adını bilirsiniz, kimdir İlyas müəllim? Burada var, deyərəm indi. Mən də ona dedim, yolla, bu qaz dədəmin bağından çıxmır ki, bunun hamısı sokar istehsal edir, satır da. Mən dədəmin bağından doldurmamışam, istəyir, az petroldan doldurur, istəyir, sokardan, amma çıxıqlarım hamısı var. Onlar, onlar da mənə bir də onu dedilər ki, siz sübut eləyə bilməzsiniz, sokardan doldurmuşsunuz, nə eləmiş. Amma baxmayaraq bundan qabaq, mən sokar petrolda göstərmişdim bütün o aldığım çıxları. Mən onları da göstərdim, düz orada bir dəfə iki dəfə az petroldan doldurmuşdum. Aa, bunu bir bayraq elədilər ki, az petroldan da doldurmuşam. Nə uzun doldurmuşam? O da sizin məhsulda, dədəmin bağın məhsulu deyil ki. Məhkəmədə İlyas müəllim bu məsələ ilə bağlı hakimin rəyi necədir? Ümumiyyətlə, bununla bağlı bir qərar qəbul olunub, yoxsa necə? Məhkəmədə hakim haqqın tərəfində idi gördüyüm qədər, amma axırıncı gün, bilmirəm, ona zəng oldu, təzik oldu deyə bilmərəm, mən hakimdə dəyişiklik gördüm. Özə gəldi, hə gəlin bu işi yekunlaşdıraq, sıra falan başmaqan hiss elədim ki, iş o məqamında getmir, üzü döndü işin. Onlar bir dənə gətirdilər ISO 2001 Avropa beynəlxalq standarta uyğun sertifikatı gətirib qoydular ortaya. Mənim ona da şübhəm var. Niyə? Mən indi mətbuatdan da baxmışsınız, görülmüşsünüz. Sokarın rəhbərliyi o vaxt qaz dedikdə oldu. Sonra çıxanda özləri də etiraf elədi ki, hə bizim qazlar, benzinlər zədələmir. 92 bir də bizim maya qaz dünya standartına uyğun deyil. Yeni zavod tikilməlidir, filan bəşməkən belə-belə çıxışları vardı. Özləri çıxış... qiyməti qaldırdılar ki, keyfiyyət artırılacaq, 92 benzinin qiymətini. Amma keyfiyyətdən hər kəs yenə narazıdır. Narazıdır. İndi onlar orada özü də ehtiraf elədi. Rəhbərli ki, bizim qazın keyfiyyəti aşağıdır. Amma aşağı olan sertifikada bunlar nə qəri o ISO 2001 sertifikatını alıb, onun özü də bir mənmalıdır. Bir də ki, onlar mənə zədlədilər ki, niyə sən tək şikayət edirsən? Belə bir sual da verdilər. Dedim, valla qardaş, indi bizim mentaliteti bilirsiniz ki, ruslar kimi hər şeyi şikayət edən deyil. Bir də ki, mən şikayət edəməyə başlayanda 5-6 nəfər yenə zədlər vardı, sürücülər vardı. Onlara təklif elədim, gəlin bir yerdə gidəyin. Dedilər, qardaş, səfərlə bacarmayasın, boş-boş vaxtını öldürmə. İndi həqiqətən də mən görürüm, elə ona gələb gelir. Mən 2 ildir üçün dalınca düşmüşəm. Elə oradan yox deyirlər, buradan əlimdə subuqlar olurlar. Maşınım orada deyirəm, alın, baxın eləyin. Hətta dedim, alın, verin, maşını da verirəm sizə. Düzəltdirib verirəm, gedin, sürün, eləyin, baxın. 2 il keçəndən sonra sokar petrolum deyir. Ged ösə səva düzəltdir, ağzın bolan fərq et, özün sokar petroldan doldur, görək nə göstərir. Amma bunun 2 il bundan qabaq sizə təşrif edirdim, sizə indi mi? İnanın ki, bezmişəm, hocam, maşını satmaq istəyirəm, sata da bilmirəm ki, satsam dəlil yox, sübut yox olur. Ona görə, valla, heç bilmirəm, indi kimə şikayət edeyim, kimə deyim. Və onlar mənim maddi ziyan vurmadılar, mənim ehtibarıma, qanuna qarşı olan ehtibarımı uğradılar. Ona görə, bilmirəm, indi bunun axırı nə olacaq? Hakimin adını bayaq qeyd etdi, soyadı necədir İlyas müəllim? Aytən Səfərov adı deyəsən, Səfərov müəllimsə. Bundan sonra yuxarı instansiyaya müraciət etmək fikriniz varmı? Valla elə ümitsizliyə qapanmışam, amma yenə də bir dənə də prov eləyəcəm. Həm prezident aparatında yenə yazmaq fikrim var, həm də Ali Məhkəməyə KSS şikayəti vermək fikrim var. İndi mən düzü, mənim tələbə yoldaşlarım özümlə hüquqşünasam Türkiyədə yaşayırlar, beynəlxalq məsələlərə baxırlar. Nisələ zəng elədilər ki, toplan zadalarından sonra bütün sənətləri göndər, biz zadili orada hüquqları qoruyaq da belə. Avrupa Məhkəməsinə müraciət edirsiniz. Amma mən şəxsiyyətimə sığışdırmıram ki, Avrupa mənim millətimin daxili məsələsinin
baksın diyene, ona göre çok düşündüm, o yolu gitmeyeceğim. Mən ağrıma gelir ki, kimse benim gelip içimin meselesini kurdalasın. Allah'ından bulsun, nakletler demeli, çok kırıldım. Kanuna itibarım gitti. Şimdi kili standart deyirler, valla kili standart edilir, göz kabağındadır. Niye balaca bir tükan olsa, yuvarları pozulsa, hemen onu kapatırlar. Ama bu boyda sokara deyirler bizim başımızı belaya salma. 3 ay bana cevap vermiyor. Her gün zengide benzemiştim. O idariye zengiliydim müdürüne, bu şöbe müdürüne, bu şöbe müdürüne. Ahire bilmem de adları yadımda bir o kadar zengilemiştim. Dedi kardeşlerinden kahiş edelim. Sokarla bizi yüzde yüz koyma. Sokar bilmem, devlet içinde bir devlettir de. Mesele ile bağlı Azad İstihlakçılar Birliği'nin sədri Eyüp Sönov da Kanal 13'e fikirlerini bildirib. Bəli, İlyas Kərimovun doğrudan da istehlakçı hüquq pozluqdur. Çox təəssüf olsun ki, İlyas Kərimovun dediyi məsələ ölkədə çox geniş yayılmış bir istehlakçı hüququnun pozulmasına gətirən bir amildir. Və İlyas Kərimov Azad İstehlakçılar Birliyinə 23 yanvarda ərzə ilə müraciət edibdir. Əlbəttə, biz qarşı tərəfindən əlaqə yarada bilmədik telefonla, mediasiya vasitəsilə bunu həll edək və yaxud çalışaq. Ona görə də İstehlakçı hüquqlarını qoruyan dövlət orqanına biz rəsmi olaraq müraciət etdik yanvar ayında. Yəni İqtisadiyyat Nazirliyi yanında Antinistal və Bazar Nəzarəti Dövlət Qurumuna çox-çox təəssüf olsun ki, həmin dövlət qurumu istehlakçı hüquqlarını mükəmməl qoruya bilmir və həmişə olduğu kimi yenə də standart bir məhdud verdi ki, istehlakçılar məhkəməyə müraciət etsinlər. Güya ki, insanlar məhkəməyə müraciət etmək barədə heç təsəvvürləri yoxdur, var yol göstərirlər. Çox təəssüf. Belə bir cavab aldıq, bu bizi necə deyirlər, sakitləşdirmədi. Təəssüflər olsun ki, yəni bu problem, yəni ölkədə avtomobillər üçün satılan sıxılmış qazın keyfiyyətində problemlər yaşanır. Çünki ictimai rəy bunu deyir, bizdə hər ay 3-4 telefon zəngi daxil olur bununla bağlı, əhalinin avtomobilləri sıradan çıxır. Düşünürəm ki, dövlət orqanları ekspertiz aparmalı və bu segmentin sağlamlaşdırılması üçün iş görməlidir. Bilirsiniz ki, bu qazın satılmasında, istehsalında SOKA məsuliyyət daşıyır. Səhv etməmsə, yanvar ayının 4-də hökumət belə bir qərar verdi ki, ayı 92 markalı benzinin, eyni zamanda qazın keyfiyyətinin artırılmasıyla bağlı qiyməti artırdı ki, keyfiyyət artacaq. Ancaq keyfiyyətin artmasından görünür ki, söhbət getmir. Siz də qeyd edirsiniz ki, ay ərzində 3-4 şikayətçi müraciət edir. Hazırda bugün kanalımıza danışan İlyas Kərimov da bu barədə şikayətçidir. SOKA'nın bu keyfiyyətsiz qazı satması nə dərəcədə doğrudur? Ümumiyyətlə, qiymət artırıbsa, niyə keyfiyyəti qaldırmırlar o zaman? Bəli, bu paradoksdur. Ümumiyyətlə, hər nəyinsə qiymətini qaldıranda, xüsusən Tarif Şurası, həmişə əhalini sakitləşdirmək üçün keyfiyyətin qalxacağı bir fikrini də söyləyirlər. Təəssüflər olsun ki, əslində belə olmur, çox təsir olsun və ciddi problemlərdən biri ölkədə müstəqil ekspertizan olmamasıdır. Yəni, keyfiyyət qalxdı, qalmadan heç kəs müəyyən edə bilmir və müstəqil ekspertizan da yoxdur. Müstəqil ekspertizan ümumiyyətlə, əgər olarsa belə, laboratoriyalar var, bu da mümkündür, o heç bir hüquqi sənət deyil və hüquqi bir akt kimi qəbul olunmur, çox təsirlər olsun. Ona görə Azad İstehlakçılar Birliyi daim iş aparır ki, ölkədə müstəqil ekspertiz olsun. Lazım gəlsə o qazın ekspertizası keçirsin. Çox təəssüf ki, hələ ki, belə bir nəticə əldə edə bilməmişik. Ümumiyyətlə, benzində də ciddi problemlər var. Çox ciddi problemlər var və o cümlədən dizel yanacağında, çünki istehlakçılar daim zəhv var bununla bağlı. Ən pisi budur ki, bir tərəfdən dövlət qurumları, o cümlədən Ekologiya Nazirliyi iş aparır ki, ölkəyə köhnə avtomobillər gətirilməsin, müasir tələblərə cavab verən avtomobillər gətirilsin. Lakin yeni avtomobillər gətirən insanlar mənə zəhlər vurublar, hələ yazılı ərzə qəbul etməmişəm. Deyirlər ki, çox qısa zamanda Azərbaycanda satılan hətta premium benzindən belə avtomobillər sıradan çıxır. Bu əhaliyyə çox ciddi bir maddi sıxıntı yaşadır. Düşünürəm ki, bu məsələlər də həll olunmalıdır. Yəni, müasir avtomobillər tələb olunur bazara, əhali baha qiymət alır gətirir, benzinlər sana uyğun deyil, hətta premium benzinlər. Bu çox ciddi bir istehlakçı problemdir.